Əziz salam dostlar, Məmməd Abdullah, bu günlə qarşı sizdəm. Bu video başlığında gördüyünüz kimi Quant -e Tokeni təqdim edəcəm. Bu video bu proyekt nədir, nə dedidir, nə şeydir, hamsı haqqında məlumat verməyə çalışdım. Birincisi kanalıma abunə olma, növbə müddət çöp itəcə bilən gəlməsiniz. Yorum ataraq məmnidirməyi yaddan çıxarmayın. Əgər bunların hamısı sizin üçün əhəmiyyətlidirsə, gördüyünüz kimi səhifəmizin ana planı büdcədir, daxili qarşıdır bir səhifədir dostlar. Tokenimizin belə bir loqosu var, simvol var burada dostlar. Burada bizə Quant Token haqqında məlumat verir. Dostlar, bu Quant Tokeni əlinizə Təraq, alacaq, edir, dostlar 또 alacağınız haqqında məlumat verdim dostlar gördüyünüz kimi e, bu token dostlar Dogecoinin altında çıxmış bir shitcoin. Digərcətdə hədəfləri olan insanlara pul qazandırmaq və özünü də pul qazanmağını hədəfləyən tokendir. Əgər siz də dostlar yatırım eləmək istəyirsinizsə veb sürətini keçib de detalları incəliklə yoxlaya bilərsiniz dostlar. Onu bilin ki bütün shitcoinlərin bir sonu var dostlar, bunun da bir sonu olacaq. Ona görə bu coinə çox bağlanmayın dostlar. 5x, 10x və yaxud 15x hətta çıxa bilərsiniz. Amma onun deyim ki dostlar çox böyük hədəflər qoymayın özünüzə. Yəni əgər itirəndə sizə üzəcək bir məbləğdirsə, it girməyin dostlar. Ümumiyyətlə kriptovaltada itirəcəyiniz məbləğ pul olacaqsa sizə girməyin. Təbii ki, olur, dosar, amma itinəndə pul olur dostlar, amma bilivəcəyiniz pulub keçməyə amma bir var ki, artıq çox pul olmaqdursa, yəni intihar həddinə çatdırsa. Amma əgər bunu eləcəksə sizə heç vaxt olarsa, bura girişi beləməyin. Çünki kriptovaltada riskə şikdırsınız. Coinlər birdən belə qalxa da bilər, düşə də bilər. Bunu gözə alırsınızsa dostlar, girib yatırım edə bilərsiniz. Əgər bundan haqqında məlumat istəyirsinizsə, keçin. Gördüyünüz kimi, burada bizə Telegram kanallar haqqında vəsələn məlumat verir. Dostlar, burada saatlıq də qal Telegram kanallarının presiyle linkini White Paper'dan izleyebilirsiniz. Tabii ki ince de White Paper'dan başlayıp White Paper'i dostlar ve daha sonra Jurnalın nə dedir? Whitepaperin necə səhifədə olması, necə yazılmağı, dizaynı məsələ həqiqətən çox əhəmilidir. Məsələn, mən özüm whitepaperə çox fikir verəm dostlar. Səhifələrin sayı çox olması deyil, əsas səhifələrin sayının içində tutarlı məlumatlar olmasıdır. Whitepaperin dizaynı ilk növbədə xoşuma gəldi dostlar. Həqiqətən yenilik var, arxa plan göyüdür. E, yəni biraz qara göyə çalır, çox qəşətdir. Mən bəyəndim. Belə bir yazılı testi qoyublar, burada da tokenin loqoları var, simvollar var. Həqiqətən gözəl olub. Burada roadmap-ləri biraz daha əlavə edə bilərdilər dostlar. Disclaimer. Bir az daha gözəl edə bilərdilər disclaimer-də dostlar. Yanlara çıxmasa da yarışı Amma, təbii ki, bu da gözəl tərəflərindən biri də amma o, ən azından vətbu element tokenə də var. 5 səhifədən ibarətdir. White paper-ə biraz azdır. Yəqin ki, gələcəkdə white paper-ə dəvülüb olunub, yeni səhifələr gələlər. Burdan çıxıram dostlar və artıq aşağı endirə. Burada presenl ilə başlamana 2 saat 31 dəqiqə, 2 gün 10 saat, saat 31 dəqiqə var. Presenl linkinə girib burdan endirə bilərsiniz dostlar. Burada Interfi Network var və, və bunların job partnyerləridir dostlar. Bu burada tokenin Ədəmizdə hər şey haqqında məlumat ola bilər. Tokenin gang to g to q dedi ki, qısaltması. Deklinimiz 18-dir. Toplam səpli 25 milyondur, dostlar. Token presdə 8.4 milyon satılacaq. Tokenin likvidi 4.9 milyon olacaq. 1 BNB 12.000 də qələbə biləcəksiz. Listing price 1 BNB 10.000 də olacaq. Hətta 20 faiz aşağısında olacaq, dostlar. Burada ə, market cap, dostlar, 350 BNB olacaq. Hətta 560.000, soft cap, hard cap-si 700 BNB olacaq. Ə, tokenlər, yəni satılmayan tokenlər yandırılacaq, dostlar. Burada gördüyünüz kimi ə, nə qədər çəkəcəyi dostlar, bir gün çəkəcək tamamən ara pank ekswapda listlədə də daha sonra 70% listlənəcək. Məsələn 351 ni satsaq dostlar, onun 70% nə qədər? Ən azı 35 imurun 700 235 bin bilik likvid olacaq çərdi təpincə yəni sata bilərlər. E, Burda necə əla bilətidir? Burada valetinizi konnekt edirsiniz MetaMask valetinizi. Daha sonra MetaMask-ı konnekt etdikdən sonra bu BNB-lə ala biləcəksiz rahat bir şəkildə dostlar. Burdan pinselə soracdığıdır. Burada konnekt edə bilərsiz valetinizi. Daha sonra burdan kimi nə qədər ala biləcəksiniz? Maksimum 3.5 bin. Məsələn 1 bin biləcəksinizsə sizə nə qədər maksimum ala biləcəyiniz bu qədər birimid və buna da 249 qədıqə verəcəyindir. E, artıq burdan çıxa bilirəm dostlar. Buranı indi deyir. Necə işləyəcək dostlar? Bu no rub, yəni heç vaxt bu tokeni LPsini də yəni pulunu götürüb qaça bilməzlər dostlar. Çünki LP 6 aylıqla kitdə qalacaq. Daha sonra hold edib pul qazan biləcəksiz dostlar. Hər transaction-dan 3% kəsdicək və bu adminlərə, yəni hold edənlərə dağıtılacaq dostlar. Burada auditroperi var dostlar. her defa yanvarın yılı 15'inde dostlar bu tık yeni yani bu yıl yanvarın 15'inde bu token update olunacak ve audio ticari cilazet dostlar internet faaliyeti gördüğünüz gibi artık audio cilazet dostlar cilazet internet faaliyetini de buradan inceleyebiliriz Onu da qeyd olunduğu kimi smart contract auditi dostlar. Belə bir audit veriblər. Burada məlumatlar var. İndi məndə biraz internet zəif olduğuna görə gec açıram, amma sizdə anında açılacaqdır. Aşağıya endirəm. Burada sponsorlar var dostlar. Gördüyünüz kimi Nomixda Coins, Hyperdə Coin, Munerdə Coin, Worddə dostlar. Bunların hər yerdə özlərinin spinneri var dostlar və spin verməyə davam edirlər. Burada BSC scanı var. Burada Go Tracker deyib BSC scanını incələ bilərsiz dostlar. Gördüyünüz kimi burdan bunları alacaq. Reward deyib yükləyə bilərsiniz dostlar. E, Təbii ki, mən yükləyə bilməyəcəm. Burada e, Dogen hələlik 25 milyon dəyərli 4 adresi var dostlar adresdə burdan indi pin beyinlər dostlar 30% pin sal edədi və 53% başqa bir adresdə dostlar yandırılan 10% yandırılıb dostlar və belə bir adədə istəyirsə 6.2% var çox etimad bu adminal adədə. Burda Interfi Network altında məlumatlar varsa gördüyünüz kimi token loqoları vəsələ məlumatları var, girib məlumat, incələyə bilərsiz. Burda tekstistik marketing vəsələ hamsı olacaq deyə dostlar onlarla haqqında məlumat eləyik. Burdan çıxıb aşağı gənətdə tokenimiz 3%lik video, 2% marketinqə dostlar, 3% reflectionə gedəcək. Yəni toplamda 8% hər transaction kəstəcək və hold ediləcək dostlar. Tax by fi. Buradan şəlilik roadmap-lərini izləyə bilərik. İndiləfi bir saat ev roadmap pullar yaradıb dostlar gördüyünüz kimi Telegram qrup interfeayd pinq sayda bu punk saat listelənəcək. 2005 solda çatacaqlar. Daha sonra CoinMarketCap dəxtulda trading, CoinGecko listeləmsə 10 min holder, daha sonra 15 min market cap, daha sonra roadmap update olunacaq. Daha sonra listə Hotbitdə listelənəcək, daha sonra marketplace-ə gələcək listin, bu ElbankVest olacaq. Daha sonra MEXC listelənəcək, daha sonra BitMart-da, daha sonra CoinsBitdə, daha sonra Binance-nin yaxınına gələcək dostlar. Burdan çıxıb belə bir YouTuber-ə quant toq haqqında bir video töcəyirəm, siz də belə baxa bilərsiniz. Be. Gördüyünüz kimi mən axırda səhifəyə girib bu YouTube bitini incələyə bilərsiniz. Burada belə bir sindi YouTube bundan haqqında video çəkib bunu incələyə bilərsiniz. Aşağı qeyd edirəm dostlar, burada gördüyünüz kimi token belə bir loqoçu və burada qrafik var dostlar. Biz bunun haqqında məlumatlar veririk. Sosial media hesablarının linkləri var. Daxil ol sosial media hesablarının linkləri incələyir dostlar. Sosial media səhifələrinə daxil ol da gördüyünüz kimi 5616 5316 nəfər takipçiləri olduğunu görə. Mən də girirəm dostlar, takip edirəm. Burdan postlara baxdıqda gördüyünüz kimi burada Numics-ə reklam veriblər dostlar. Gördüyünüz kimi burada reklamların linkləri var. Gedirəm qardaş dostlar belə bir ki gank to gedirsiniz çünki BSCS Kanada reklam veriblər Presline-ın reklamını. Burdan da qabağa gedirəm dostlar. Gördüyünüz kimi belə bir postları var ni Instagram-da vəsaitəパラştırmaq üçün. Artıq burdan da çıxıram dostlar, burdan da çıxa bilərəm. Gəlirəm burda bunların öz Twitter kanallarını, Telegram kanallarına baxıram. 6789 nəfər uyğun olduğunu görürəm dostlar. Burda anba an, -an söhbət gedir. Hər hansı bir suallarınız varsa daxil olub suallarınızı verə bilərsiniz. Sizin suallarınıza anında cavab verəcəklər dostlar. Adminlər vəsaitə çox aktivdir. Burada da elədikləri bütün reklamların linkləri vəsaitə və var, gördünüz ki, ümmiyyətləri nə qədər yerə reklam veriblər dostlar bunlar. E, burdan da yuxarı çıxıram dostlar. Məncə bütün hər şey haqqında məlumat verdim ə e, bu günü bu qədər dostlar kanala abunə olma və də tapı təzə vilan gəlməsəyə yorum ataraq bunu məni bildirmə. Əgər də çıxartma. Gəldiz əfədə görüşdə sağ olun, sağlamatlıqla nöncəş baxın. Sağ olun.